بسم الله الرحمن الرحيم. Bismillah. Bizim əməllərimizin qəbul olma şərtləri nədir? Bismillah, elhamdülillah, və salatu və salamu alə Rasulillah sallallahu aleyhi və səlləm. Deməli, qardaş, əməllərin qəbul olunma şərtləri ümumən alimlərin çoxusu ikidir, amma bəzən də görürsən ki, üçə kimi qalxır. Birinci növbədə, birinci şərt odur ki, əl-imanu billahi vəhdəhu, yəni Allah-u Teala'ya tək halda Allaha iman gətirməyin. Allah-u Teala kafirlər haqqında belə buyurur. وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا Furqan suresi 23. ayə. Yəni, onlar əməllərlə gələcəklər qiyamət günü. Etdiyi əməllərlə gələcəklər. Amma Allah-u Teala onların əməllərini toz halına göndərəcək. Yəni, Allah-u Teala etdiyi əməlləri qəbul eləməyəcək. Çünki nəyə görə? Allah-u Teala'ya iman gətirmədiklərinə görə, yəni əqidələri düz olmadıqlarına görə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Qul əməntu billahi thumma istəqim. Hədis Müslümdə gəlir. Sən dinən ki, mən Allaha iman gətirdim və sonra onun üzərində doğru dayandım. Yəni, mən Allah-u Teala'ya iman gətirdikdən sonra şərik qoşmadım. Mən Allah-u Teala'ya iman gətirdikdən sonra lə iləhə illallahı pozmadım. Yəni, imanın da şərtləri odur ki, insan öz əməlini, lə iləhə illallah əməldir, iman gətirmək əməldir. Öz əməlini şirklə pozmamalıdır. Bir insan əgər ölülərdən kömək istəyirsə, peyğəmbərlərdən kömək istəyirsə, onlara dua eləyirsə, o adam öz əməlini, imanını pozmuş olur. Necə ki, Allah-u Teala Quranda buyurur ki, وَلَوْ أَشْرَكُوا لَحَبِتَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ وَلَوْ أَشْرَكُوا لَحَبِتَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ Onlar əgər şərik qoşsalar, onların etdiyi əməllərin hamısı heçə çıxacaq. Allah bu Ən'am surəsində də Allah təala başqa ayədə buyurur ki: "Və laqad uhi ileykə və iləlləzin min qablik." Yəni sənə vəhy elədik və səndən əvvəlki peyğəmbərlərə də vəhy elədik ki, "Leyn əşrakta." Yəni bu xitab kimədir? Peyğəmbər sallallahu əleyhi və səlləm. "Leyn əşrakta la yahbatanna amaluka və la takunanna minəl müşrikîn və minəl xasirîn." Əgər sən Allah-u Teala'ya şərik qoşsan, hətta Peyğəmbərə xitabdır da bu, Allaha şərik qoşsan, sənin əməlini biz heçə edərik. Yəni, insan etdiyi bütün əməllər hamısı heçə çıxar və sonra da sən ziyan içərisində ziyana uğrayanlardan olarsan. Və ikinci şərt odur ki, ixlas. Birinci şərti bildik. İkinci şərt ixlasdır. Allah-u Teala Ğafir surəsində buyurur ki, 14-cü ayəsində فَدْعُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ الد۪ينَ Sən Allah-u Teala ixlasla dua elə. Dua ibadətdir. Və dinin bütün əməllərini, bütün rükunlarını, bütün əhkamlarını ona xalis elə. Yəni, hansısa bir əməl eləyəndə başqaları üçün eləmə. وَلَوْ كَرِهَ الْكَافِرُونَ Yəni, kafirlər istəməsələrdir. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, مَنْ قَالَ لَا اِلَٰهَ إِلَّا اللَّهِ مُخْلِسًا Kim la ilahe illallah kəlməsini ixlasla deyərsə, daxaləl cənnə. Cənnətə daxil olar. Hədis səhidir. Deməli, ikinci şərt nə oldu? İxlas olmalıdır. Dəlilləri də zikir elədik. Üçüncü şərt odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gətirdiyinə sənin əməlin uyğun olmalıdır. Peyğəmbər səsəm nə edibsə, sən o şəkildə eləməlisən. Əgər artıq elədinsə, artıq qabul olunmur. Və yaxud da ki, necə ki, Allah-u Teala öz mübarək kitabında Həşr surəsinin 7-ci ayəsində buyurur ki, وَمَا أَتَكُمُ الرَّسُولُ فَخُذُوهُ Peyğəmbər sizə nə verdiysə onu götürün. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm necə şəkildə sizə buyurdusa, o şəkildə ibadət elin. وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا Nəyi qadağan elədirsə, nədən çəkindirdirsə, ondan çəkinin. وَاتَّقُ اللَّهَ اِنَّ اللَّهَ شَدِيدُ الْاِقَابِ Allahdan qorxun, həqiqətən də Allah-u Teala'nın iqabı, yəni əzabı şiddətlidir. Peyğəmbər sallallahu aleyhi və sələm Səhih Müslimdə buyurur ki,
Müslim rivayet eləmişdədirsə, "Mən amilə amalan leysa alayhi amruna fehuva radd." Kim bir əməl eləyərsə, o əməl, o iş, elədiyin əməl bizim dinimizdən deyilsə, o rədd olunacaq. Yəni qəbul olunmayacaq. Yəni bu da üçüncü şərt. Birinci şərt, Allah Teala iman gətirməlisən və o imanını şirklə pozmamalısan. İkinci, ixlas olmalıdır. Allah Teala'ya xalis şəkildə o əməli eləməlisən. Yəni insanların insanların baxışı ilə, insanların deyək ki, səbəbi ilə o əməli eləməməlisən. Üçüncü də, yəni Peyğəmbər səsəm necə eləyibsə, necə ki buyurur ki, yəni sallu kəmə raaytumuni usalli. Yəni məni necə namaz qılanı görürsünüzsə o şəkildə namaz qılın. Yəni qısa olaraq budur. Yəni Allah Taala yəni eşidib əməl edən qullardan eləsin.